Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septim kanalında Assassin's Creed Origins oyununa davam eləyirik. Davam eləyirik, mən niyə hər dəfə xəstə kimi başlanğızı eləyirəm videolarda, bilmirəm. Amma başlamışkən bu xiyarlar döşüyüm, bləd. Gəl, bləd, kimə? I kill you, bləd. Hala. Ha. Qəşək, gəl bura, gəl. Gəl, oyda, bu nədir, Allah, hardan güləliklər. Hə, nə oldu? Yandı mı götün? Yandı mı? Yandı mı? Hehe. Ox, nə dəydi? Digit. Digit. Oho, nə baba getdi. Başqa artıran var. Yanmış atı özümə götürürəm. Gəl bura. Mənim silahım zəifliyib. Bax, bunları düzgün vuramıram. Hara getdi o xiyar? Mənim canım da qutardı. Demək olar ki, getdi ya. Bəs, bəs, nəysə. Apollodorus. Apollodorus axtarmalıyam. Apollodorusu tapmalıyam. 700 metr o tərəfdədir və mən gürləliklər hələ də. Nəsə, məncə pis fikir idi belə tırkaya gedib bunları vurmaq. Çünki indi yaxamı buraxmırlar. Və öz atımı qoyub başqasının yanmış atını götürmüşəm. Oy, səhv yerə girdim. Səhv yerə girdim. Səhv yer deyil, yəni orada da öz missiyalar var. Burası mənə lazım deyib deyə qora. Mənə bu dəqiqə süjet xətti çox maraqlıdır. Niyə? Çünki oyunun əvvəlində bizə qoyulan hədəf bitdi. Yəni, qısasımızı aldıq, uşağın qısasını. Kişidə biraz narahatlıq var nəsə. Qadın vaşı dünya aləm vecindən deyil. Oğul ölüb, kayfı zordur. Elə bil, heç olmayıb da. Elə bil, nə bilim, heç. Elə bil, onun oğlu deyildi, nə bilim, belə qəribə. Sonra... Arvadı konkret nəsə sir saxlayır, yəni hiss olunur, nəsə qəribə davranır. Başqa nə deyim? Yəni mənə bu dəqiqə maraqlıdır, Apollodorus, Apollodorus nə deyəcək bizə? Ah, deyən kimi kəsdim, hə? Əlim deydi, bağışda. Kimsə bilmədim, kəsdim. Loot, loot. Aha, at evinsinə girmir, nə gözəl. Niyə girməsin evin içində at? Ayda, mənə mağaza lazım idi. Mən mağazaya gedəsiydim. Ağlımın uzunda mağaza fikirləşmişdim. Amma durdum, missiyaya getdim. Nəsə, qoy acığımı bu xiyarlardan çıxım. Bak, kişilikdən də ox çırpmaq. Şiletdən deyil ox çırpmaq. Aha, hədəf. Burdad da məzələn səndən, quşu niyə çağırıram? Salam mələk, sən kimsən? Mən Bayekam. Aya mənə Apollodorusla danışmağa göndərdi. Machus. Deyir yəqin ki, xətirinə dəyməz də, bizim, mənim sahibim görüşəcək adamları ehtiyatla davranır. Gecəni gözlə, əgər okey olsa ondan görüşmək, deyəcəm filan yerdə get görüş. O vaxta kimi hipodrom... Nəsə, festival var deyir, ona kimi festivalda fırran. Maraqlıdırsa. Maraqlıdır, festivalda fıranaq. Aha, burada kimsə sual verir. Hə, danışmaq istəyir. Hə, kimsən sən? Ha, deyən davam elədim misə.
Senefe, sensen bu. Senefe. Bayak. Aha ha, sen uğraş. Ne itin az be burada? Mən indi Claridasam ha. Nə gəzsən burada? Şap bir dənə. O kimdir? İkarus səndən 1000 dəfə yaxşı idi. Yaşlıların kim daşıyacaq Malakiyanı? Aa, at yarışlarıdır bu nədirsə. Nikiyası bıraxın. İkarusun ölməyi hamımız üçün pis təsir eləyib. İmkan verin, qoy sülh içində yaşasın. Hə. Aya sənləndir. Yox, mən təkəm. Prosta soruşuram. Ayağımı soruş gələn dəfə. Deyəm, bu nə zarafatlardır, bu nə qoza kaftar zarafatlardır, tutmadım. Tavernada qoşul da bizə barda. Deyəm, bunların nə zarafatları var ya, belə 18 plus, yoxsa 18 minus, başa kimi olmur. Tavernada şeylə görüş, xiyarla. Bu heç. Bu nədir? Bu at yarışlarına aparacaq bizi. Mənə lazım deyil at yarışları, qırıl buradan. Deməli bizim o dostumuz at yarışlarının şeyi olub, qalib olub. Burası, belə, uğraş daha yaxındır, 500 metr o tərəfdədir. Özü yolumuzun da üstüdür. Gəl görüm atanı, gəl. Hop, getdik. Gədək, kimisə ayaqlamamış. Ümid edirəm buralarda ardası dükan var. Çünki satmalı olduğum o qədər şey var ki, lazımsız. Silahımız adı da gücləndirər. Ox, kimsə dəydi babat. Ox, təkərin altında, təkərin altında deyəcəydim qaldı. Zefir olsun. Aha. Yaxınlarda gizlin papirus var. Haradadır gizlin papirus? Haradadır gizlin papirus? Aha, bu tərəflərdə. Aha, poxa düşdüm. Gəl indi tarlada kağız axtar. 25 metr. Heç arada xırt deləmir, biləm ki, bax buralardadır pisə. Yox, mən burada kağız arada tapım, papirus. Bilirsiniz də papiros nədir? O gizlin tapmacalar, gizlin yerləri göstərən kağızlar var. Papiroslar onlardır. Bu dəfəki papiros bizə heç sərf eləmir. Hardadırsa. Konkret bir istiqamət də yoxdur. İpucu da yoxdur. Əslində belə deyinə-deyinə bəlkə də fırlanıb tapacam. Diqqətlə baxsam. Səndən çıxdı o səs, hə. Bilirsiniz, papirus hər yerdə ola bilər, yəni sözün əsl mənasında bu zonada hər yerdə ola bilər. Konkret bir istiqamət yoxdur, konkret bir ipucu yoxdur. Prosta deyirək, bax bu tərəflərdə. Burası da yəni, lüboy yerdə ola bilər. Nə bilim, sandığın yanında, haradasa, nə bilim, evin başında, kənarında, küncündə. Kimdə mən görən? Siz kimsiniz? Aa, o şeylər, məni axtaran qatillər kiralıq. Papaqlarına bax bu xiyarın. Oçun, bunlarla dalaşmaq çətin söhbətdir. Ona yox, bunlarla ehtiyatlı döyüşmək lazımdır. Amma öldürsəm, yaxşı şeylər çıxmalıdır bunlardan. Hə, vəsə, elə buna görə gəlmişdiniz. İkincisi anı.
Di git. Git sen de. Kayf tutursan sen. Hala. Rexel, ay sağ ol, böyle. Vso. Bunlar idi kralı katiller, böyle dəyişət. Şu septem qorx qart səni öldürəcəklər. Vso, elə bu. Mən burası bir şeydən qorxuram. Qorxuram ki, onlar hər dəfəsində daha güclü olsun. Yəni, hər öldürdüyüm qatildən sonraki qatil daha güclü olsun. Mən ondan qorxuram bircə. Çalışım, indən sonra öldürməyim. Bilmək olmaz. Gəlin bir dənə bu tərəfdə də baxın papirosa. Papiros varmı buralarda? Fikrim, başım qarışıb. Fikri. Yadımdan çıxıb ki, danışmalıyam. Axtarım, yəni papiros belə baxanda hər yerdə ola bilər, amma azından yoxlayım görüm, bəlkə buralarda bir yerdədir. Olmaz sonra qayıdıb gəlib baxaram nə vaxtsa. Yəni qaça-qaç deyil ki. Onsuz da papirusları yığıram indi amma heç birini şey eləmirəm yəni. Tapmıram da yəni gedib xəzinələri. Ay alıb. Sənsiz, siz kimsiz? Ay siz davamı da var bunun. Davamı gəldi. Oy, oy. Dig edin. Dig et. Hala. Buna görə gəlmişdiniz indi. Dəqiq onlar idi o babiş. Ümumiyyətlə nə idi gələnlər? Nəysə papirus falan tapmadıq. Davam eləyək. Davam eləyək, davam eləyək. Yığışdır bu nöqtəni. Bura getməliyəm. Getdik. Bu ərazi əvvəlki ərazilərdə çox böyük və çox qarışıqdır. Yəni, o birisilərə nisbətən. Çünki kanki... Aha, yeni ərazi tapdım. Kanopos. Kanopos. Ondan da karoç. Ababey, bibi. Çıx görüm yuxarıda nə var. Bir dənə yuxarıdan baxım şəhərə. 86 metr o tərəfə getməliyəm. Aha, çoxlu nöqtələr verdi. Loot aşağıda. Oha, 200 qəpik. Aa, pis yerə gəlmişəm. Aa, qadağan olunmuş ərazidəyəm. Nə olacaq ki? Ay, ya Allah, pişiyə bax. Ay, başım pişiyə qarışdı. Başım pişiyə nətər qarışdısa. Yenə gəldi pişik. Da klubda. Vso, xəzinə tapıldı. Bundan ötürü gəlmişdim. Da siz haradan gəlirsiniz? Siz bir-birinizə nə tez xəbər eləyirsiniz? Ki septim buradadır. Bayek buradadır daha doğrusu. Aha, qabaqda mağaza görürəm. Deməli burada taverndir. Burada loot. Qabaqda da... Deməli bir dənə xalım var, iki dənə. Bir dənə xalım var. Bir dənə xaldan hələ ki bunu eləyə bilərəm. Bir də bunu. Gəl belə eləyək. Biraz baha sataq hər şeyi. Nə qəşə paltar, nə qəşə dondu. Gedək. Aa, satıcı. Satmıram onların heç birini. Tam əksinə, sizdə varsa mənə verin, mən satım. Alım.
Sat bunu, sistrumu, necklace, opium çubuğu. Mənə lazımdır opium çubuğu, yox. Tütəng üçün də sat geçsin. Manuskript. Bu yastıqdır. Yani unitaz qapağına oxşuyur, amma yastıqdır. Bu nədir? Nələr yığmışam hə? Bu nədir? Bu nədir? Bu nədir? Yığmışam lazımsız, lazımsız. Qırılmış qab. Şeyin şirin pəncəsi. Hiyenanın qulaqları. Məzələnsən, krokodilin yumurtası. Qarışqanın ciyəri. Kəpənəyin gözləri. Uyda 6500 pulum var. 6800, 6500 nədir? Diyan hə. Diyan, diyan o kimdir can verir danışmaq yerinə? Gözlüm də silahımızı yüzləndirək gəlmişkən də. Gülələri var. Satmağına sataq. Bax məsəl üçün sat getsin, sat getsin, sat getsin, sat getsin, sat getsin. Bu maraqlı şey oxşuyur amma lazım deyil. Belə şey istifadə eləmirəm, sevmirəm ümumiyyətlə. Ona görə satıram gedir. Bir dənə bu ikisini saxlayıram. Hətta heç yuxarıdakı, ortadakını da saxlamıram. Buna 600 neçədir, nə isə. Aldebaran, Aldebaran. Bu nədir? Nə mənas silahlarım var? Hamısı lazımsız şeylərdir. Yaxşı ki satıram gətir belə. 10.000 pulum var, bayca. Sata-sata 10.000 pulum oldu. Nə ala bilərəm bu arada? Görürsünüz, sarı heç bir şey yoxdur. Ondan sonra sarıları gücləndirim də. Mən istifadə elədiyim hansıdır? Bunu istifadə edirəm elə mən. Bunu istifadə elə. Qəşək. Bunu istifadə eləmirəm demək olar ki. Amma bu nə verir mənə? Zəhərəmə verir eləmə. Bəlkə arada bunu istifadə edeyim. Götürüm, gücləndirim məndən. Heçsinə getmir puldan başqa. İndi oxlar. Mən hansı oxları istifadə edirəm bu dəqiqə? Buna baxmaq lazımdır, bax. Hə, bunu istifadə edirəm. Hə, bu lazımdır, bu. 215 oldu, qəşək. Bir də bunu istifadə edirəm. Hə, bir də növbəti dəfə bunu gözləndirərik. Bu çünki yaxşı bir şeydir. Qısaca. Heç izah belə eləməyəcəm nədir, çox yaxşı bir şeydir. Mən zirəkdə elə bil qorumanı tutanda kimsə zirəyə, bunu da yıxıldı. Kimsə zirəyə dəyəndə zəhərlənir. Kimsə dediyimiz düşmənlər. Bu kimdir? Nebet. Nebet. Nə olub, niyə kədərlisən? İkarosa öz şeylərimizi verməyə gəlmişdik, dua eləmək üçün. Amma... Sakitləş, qulaq asıram. Mavilər gəldi. Mavi başladılar bizlə məzələnməyə. Onda da deyir, bu yerdəki gədə tüpürdü onlara. Onlar da öldürdü bunu. Oğlu İkarosdu. Mən heç nə başa düşmədim. Tema nədir? Bu holiqanlar. Deməli, burada at yarışları var. At yarışlarında mavilər var, sarı, yaşıllar var falan. İndi burada hansısa qəhrəman ölüb, deyəsəm, atın belində də, o at yarışlarında. Onlar da gəlib onun ruhunu şad eləməyə, yəni ziyarət eləməyə qəbrini. Ziyarət eləyən vaxtı bunun bir oğlu, yox bir oğlu ya nədir, kimsə gəldi orada öldü. Hə, öldü, bir oğlu öldü.
İndi ikinci oğlumu xilas elə. İkinci oğlum qaçdı onların arxasıca. Xuliqanların arxasıca. Gedək. Sen o kömək elə. Aha, tutublar bunu. 1, 2, 3. İndi gedim mən onların anasını ağladım, baxsınlar. 5 dənə. Heç sevmirəm də bu belə xuliqanlığı. Ona görə də... Bu iş, bu başka. Başka kim var? Artıran. Yox, daha el eləmin. Mən indi sizə... Mən indi sizi qılınca layiq bilmirdim. Ona görə öldürmürdüm. Amma siz mazgeləcə də mənə. Digit. Digit. Lazım mıydı sizə? Lazım idi sizə adam öldürürdünüz. Deyəm, mən siz nə başa düşmürəm? Mən silahlarım, paltarlarım. Mənim bir silahım budur, bir silahım bu. Neynirəm onu mən? Mən bu daha lazımdır. Daha əyləncəli görünür. Tak, özür istəyirəm. Aha, yazığı tutublar. Anana gətir, anana qaytarmağa gəlmişəm səni. Getdik. Evə getmək vaxtı. Gözləmə Cay. This sagging cock stole a bust of Icarus that my mother had prepared for the great charioteer's memorial. They threw it. Aha, nəsə oğurlayıblar, onlar dənizə atıblar onu çayın içinə. Onu tapmasaq? Yox. Aha. Nəsə deyir ki, o nə idi şeyin adı? Allah. Qəhrəmanın qəbrinə nəsə düzəldib gətmişdilər. Onu da götürüb bu xiyarı dənizə atıb. Deyir, getməmişdən əvvəl gedək onu qaytaraq. Yoxsa anam böyük bir dərd içində rahatlaşa bilməyəcək yenə də. Nəysə, yenə bizdə bayək şeydir də. Gah kuryer işləyir, gah kuryer işləyir, gah fəhlə işləyir, gah kiralıq qatil işləyir. Nə olacaq, ey? Medcay oldum belədir də. Bu nədir yuxarıda uçur? Hə, uçmur heç nə, bankaymış. Bu oyunda nə xoşuma gəlir, fikir vermişəm. Məsələn, suyun içindəyəm də mən. Gəmlər həmişə mənim yanıma gəlir sırazı. Aha, Icarusun büstü. Məsələn, mən dənizdəyəm də, məsələn, suda, çayın içində. Aaa! Nəysə, mən çaydayım da, gördü, sıraz gəldilər ki, bəlkə suya düşmüsən, amıq, kömək lazımdır. Belə qanacaqlı, mənalı nədir? Qanacaqlı, panyatqalı adamlardır, bax. Aaa, əzəzsən məni, sürmə üstümə. Deməli, gedək qaytaraq büstü. At, harada da at. Atı çağıramıram, qəşək. Hop. Həmişə atın altından girib çıxıram. Üstünə. Gedək, gedək, gedək. Mənasız questləri keçməkdir. Mənasız deyil, maraqlıdır. Niyə yalan deyək, maraqlıdır. Yəni, Icarusun... Qəbirinə, Icarusun qəbirinə yox, nəysə də o, tutmadım əslində orada, kim ölüb, nətər ölüb, kim-kimdir. Amma əsas siz başa düşdünüz də nədir söhbət? Deyəm, bunlar təbəqələrə bölünüb, yoxsa nə, mən başa düşmədim. Bunun maması ardadır belə şey çıxmasın. Salam mülək, uşaq gəlib. Medcay, sən mənə oğlumu xilas elədin. Min sağollar sənə borcluyum. Yox, sağollu cibə qoymaq olmur demişəm. Icarusun büstü.
Parisinin indi şansı var qazanmağa, nəsə belə bir şey. Tanrı səni bizə göndərib falan. Sənin adına şeylər eləyəcək də vəbşəm. Qurbanlar kəsəcək qısaca. Deyir, mənə lazım deyil, amma oğluma öz hörmətinizi göstərə bilərsiniz. Dualarınızı oğluma eləyə bilərsiniz. Gedək ana deyir, gedək dua eləyək. Nəsə, qırıl buradan. Karusun büstünə pox, sizə də, ikincə də pox. Əsəb oldum, epitin. Söyrə arxamcəli. Yandırar ama sən otlarını bozduq. Diyan. Mən ara getməliyəm. Uyda, nə qədəm açılmamış şey var, nə qədəm şey. Mən fikirləşirdim ki, hər şəhərə gedəcəm, şəhərdə hamısını sona qədər keçəcəm də. Tökülü belə, hə? 14 əsr oynayaram bu oyunu onda elə çıxsa. Çox güllə doldu. Ayağın qırma. Deməli burada nəsə var. Burada eşək şey tapdım. Aa! Gözlə. Olmadı da, olmadı da, bu olmadı da, olmadı. Olmadı, mən oxu başqa yerə vurmaq istəyirəm, siz mənə qoymursunuz. Əbə niyə qoymursunuz, bax, bə niyə qoymursunuz? Bax, orada yandırmalı şey var, mən onu yandırmaq istəyirəm. Bax, bunu yandırmaq istəyirəm. Oha, oha! Hardan çox aldılar bunlar? Mən də yandım, qaraldım yanmaqdan. O bir. Burada biri de var derə bil. Aha. Oh! Oha! Sen oradan çıxdın? Mən ölüm, alarmıza deləməyim də, nə olar. Ox, nə babat getdi. Əvvəl düşük kimi təpiklə öldürürdü, indi. Həfis yox, qutardı. Bunu da mırt öldürəcəm, prosta bonus kimi. Prosta əlimin altdaydınız deyə öldürdüm sizi, yəni. Görmüsən məni, görmə məni, fikir vermə, mən yoxam. Mən yoxam. Deməli, hara gedirik burdan? Missiya nədir vəbşə? Qədim zaman, hə, bura gəlmişdik, getdik. Burada taverna var, deyir taverniyə gəl. Taverna bunun harasındadır, belə şey çıxmasın. Həbsə gördüm. Hə, maviləri bayaq qırmışdım mən. Öldürədim, gerək. Aha, deyə, nəsə, qəribə bir zarafat. Hə, deyir, danışdığım donuz, deyir, sənin arvadın idi falan zırtlıq. Oo, bayaq. Nə qədən vaxt keçib? 10 il?
Daha çox Siva'nı çox uzun müddət zaman əvvəl tərk eləmişsən falan zırpırd. Adın zadı dəyişib. Deyir yox, hipodromu başqa Claudius daha yaxşı yaraşırdı. I thought you would never leave that shit hole. Aha. Tak, özür istəyirəm. Neyse, deyir oradakı olan yeganə gözəllik Aya'ydı. Çox şey dəyişib. Yox, deyir. İnsanlar dəyişir, çox şey dəyişir. Arvadına patxo deyir, vozduq. Başqa içki lazımdır. Hehehehe. Yani bayağı maviləri öldürdüm hemen. Diyan, biz niye əsəbləşdik çıxdıq? Pardon, Neb. Hey, deyir, özür istəyirəm. Eşitmişdim, Claudius deyir, bir yerdə sürürdüz vaxtıyla. Mənim atam Prasinanı sponsorluğunu eləyir. Prazina Greenleri ve güzlü bir sürücüye ihtiyacımız var. Mən içmeye gelmişim ve unutmağa fiso. Onu bırak başını Nikias. Dedi, əsr kişiler bugün içir bu gece. Bayek, gel. Gedek sənə bir ilhamlandırıcı bir şey göstereyim. Ay, səni köpü oğlu, öldürmək istəyir məni. Güvənim yok deyir heç kimi. Qınamı. Ara qaçsan amıq. Claridası təqib elə, amma Claridas pox yiyir. Gözdə bir dana burada nəsə var. Götürə bilmirəm. Bay içinə bəhməz. Nəsə, qoy düşsün görək. Ayda, bizi öldürtdürməyə aparmır təsadüfən. Arvadımızı götürsün zaten. Qaç, tanrılar üçün qaç. Ne deyir? Niyə adını dəyişdin amıq? Hipodromda müvəffəq olmaq üçün. Ona görə də Yunan adı götürdü ki, Yunan evləri dəstəkləsin. Sən öz adını şeylədin, nəydə, bıraxdın, evini bıraxdın. Siva mənim üçün heç nə idi. Neyse de Yunanlarla deyir, qalib gələndə hər şey zor yiyib içirəm. Hipodromda yarışmaq kimi bir niyyətim yoxdur. Sən? Yox, heç vaxt. Onlar mənə görə şey eləyirlər. Həm də həqiqətən də bir sponsora ehtiyacım var da olsan. Mən neyinirəm at yarışları? Məzələn istən. At yarışda deyil, fayton yarışlardır. Oh, Ikaros, bax, Ikaros əsr qəhrəman idi, bilirdin. Bir min dənə yarışda olub. Gördü necə sevirdilər Ikarosu. Sən ondan tanrılarını götürdün həm də. Yəni, sahibləndin ona. Sahibləndin demək, istahiş eləməyə başladın. Meyid elə doğradı. Bizim tanrılarımız mənim üçün heç bir şey eləməyiblər. Yaxşı ki, tərk elədim oranı. Qalsaydım, aya mənim olardı. Sən içmisən və eşşəksən. Sən heç bilmirsən nəyədən imtina eləmişəm. Çətindir həyat. Siva'da həmişə mənə yuxarıdan aşağı baxırdın. Elə bilirdin daha yaxşısın. Mən heç vaxt. Mənası yoxdur. Mən də şan şöhrət tapmışam. Hansı qiymətə? Evini bıraxdın, adını bıraxdın, öz tanrılarını, öz başqa yol seçdin. Və bu yol mənə qızlar və pul yatırdı. Sən həmişə şöhrət istəyirdin. Hamı üçün eyni deyil də motivasiya. Mən istədiyim yeganə şey Aya və yeni Bayekler idi. Nə? Dalaşırıq. Ha, sən o konkret. Sən başaşma, mən arvadıma zada göz tikmişsən, sən uğraş. Cındır bulet. Arvadımıza göz tikib, Aldı mı payını? Aha, əskərə gəldi. Sən sağsan.
O sıfatına bak. Ayda başla. Her gün elə şeyinle karşılaşıram. Bak özümü çırpıram bura bura. Ne oldu? Dostlaşdılar təzdən. Sən qocasan. İndi mənim vaxtımı başdırmağa. Pivə səndən bərk vurdu. Nikias. Nikias nə danışırdılar? Nikias nə? You think his father will just welcome you onto the Prasina Green Team? You really think you can roll onto the track and win races with no training, no skill? Piss on you. Ah, bu nedir? This Nikias out and hear his offer. If you can win Claridas, it can't be that hard. You might. Aha. You'll need all the help you can get to survive the Hippodrome. The gods will watch us race and decide. You have your gods. Sən öz tanrılarım var, mənim öz tanrılarım var. Görək kimin yarışı daha güzel olur. Neyse. Bu xiyar bizi tırkalayır ki yarışaq. Prosta mənim elə bir motivasiyam yoxdur, yəni həvəsim yoxdur yarışmağa. Ona görə prosta bunu öldürmək istəyirəm. Mırtı öldürdüm yani, belə qabağımdaydı deyə öldürdüm. Bəlkə buralarda nəsə var maraqlı. Neysə, mən bilmirəm bunları öldürdükcə bundan xəritədə azalır ya yox, ya heç bir təsirimiz yoxdur real, amma ümid edirəm ki var. Çünki əvvəlki assassinlərdə yox idi elə bir təsir. Yəni öldürürdün nə qədər misin sən öldür. Bir faydası olmurdu da, bir poxa dərman olmurdu. Gedirdin, gəlirdin, restart verirdin oyuna, baxırdın ki fiso şəhər yenidən dolub. Ya da azından mən elə xatırlayıram. Mənə Ikarusun yarışı zadı lazım deyil, təpəsinə dəysin. İlk piramidaların sirri 6000 metr. Bu işe bizim səviyyəmizə uyğundur. Onun bıçağının dadı nəsə belə bir şeydir. Sadəcə deyir, sirri qatil haqqında daha çox öyrən. Bu daha yaxındır. Yəni sirri qatil haqqında mən hardan daha çox şey öyrənə bilərəm ki? Belə baxırsan şey çoxdur. Aa, bütün dünyada ritual məntəqələri kəşf olunmalıdır. Qırıl buradan. Bütün dünyanı gəzməliyəm ki mən ritual məntəqələrini kəşf edeyim. Orada yatan əsgər görürəm, onu öldürmək istəyirəm. Prosta, mırta. Yolumun üstüdür deyə. Deyat, şirin yuxular. Aha, buradan mən o tərəfə getmək üçün qayıq. Hə, qayıq. Otur görüm qayığa. Getdik. Aha, hara çırptım ola mən özümü. Bu nədir belə? Hə, yük daşamaq üçün zibil. Yəni, çoxdan da heyvan öldürmürük biz nəsə. Gözləyəm, flamingoları gəmi ilə vura bilərəm. Yox. Tez getdilər. Ha, kimisi ölüb? Yox, ölməyib. Elə bildim, ölüb. Dən, heyvan var burada. Heyvan yoxdur. Amma bomjdar var. O tərəfdə də ağac var. Yəni, o tərəfdə ağac var. Mənə ağac lazımdır. Daha çox ox üçün. Mənə daha çox ox üçün daha çox ağac lazımdır. Daha çox ağac da həmən gəmidə var. Gözləyəm, burada da var. Burada da metal var. Elə. Getdik. Gedə birinci metalı götürək. Sonra da şeyləri, taxtaları. Çıx da bu gəm... Xiyar sənsən! Gəlin biriniz də bura.
Gittin. 15 tane demir. Oy öpürüm seni. Mən əslində alacağımı aldım. Mən alacağımı aldım. No yenə də gəldim öldürməyə sizi. Gəlmişəm də yəni gəlmişkən. Şöyle bu. Digit. Nə zor silahdır ala. Döşürəm qan fışqırır sağ sol. Biraz da bu qılıncla oynayaq. Nəsə var burada. Oxlardan başqa. Güllə doludur. Burada bir dənə o yaxşıdır ki, adamı öldürürsən adamdan çıxır loot. Yəni götürməli olduğum loot. Gəmi hanı? Getdi gəmi. Aa, getmə. Aa, nə olar? Neysə, suya düşüm qoy gəlsin biri. Mənə o tərəf lazımdır. Fikir verirsiniz, gəmi də kakraz üstümə gəlir. Nə gözlə, bir dənə gözlə Pabratski. Oh yes, öpürəm sən, oh yes. Bağışla məni. Sən məni xilas elədin düzdür amma biz gedirik gəmi xilas eləməyə, dağıtmağa. Narahat olma, dağıtmayacağım sənin gəmini. Necə almışamsa elə də sağ salamat qaytaracağam. Aha. Aha, o tərəfdə bir adam. Əslində elə o tərəfdəkindən başlaya bilərdim. Gəl bura. Gəl gör nə göstərirəm sənə. Gəl də yaxın gəl. Bu belə. Ayda gəmidəki uğraşlar olmalıydı da yani. Bak uğraşlığa bak. Şimdi bura, şimdi orana bak. Şimdi bu bunlara bak. Başa şaşmadı. Mən sən məni niyə vurursan ki? Yəni başa şaşmadı. Mən azad elədiyim adamlar da məni döyür. Və onda nə azad eləyirdim sizi? Mən onda sizi niyə buraxırdım? Başa şaşmadım. Bu nə xəyanət idi? Bu double xəyanətdir. Bunlar xəyanət üçün tutublar. Mən bunları azad eləmişəm. Bunlar təzdən mənə də xəyanət edir. Bu nə tərş deyir? Nəsə getdilər sahilə çıxdılar. Bax görsən üzə-üzə. Gedim onları orada tapım mələdim. Daha bu gəmiləri gözləmirəm də. 2 dəqiqəlik yoldur. Amma baba tut məncə loot götür deyə. Bax buna bax. Bunun üçün babatlıq götürmüşük. Daha çox ox, daha çox ox. Gələn dəfə də bunu qaldırarıq, bax. Bax, konkret şeydir. Babat artım verir. Yəzəm quş bizə nə deyir? Aha, o tərəfdə çoxlu babat heyvanlar var, o tərəfdə də var, o tərəfdə taxta yoxdur yaxında. Gedək sandıqların zadının içində taxta axtaraq, da məcbur. Oğraşlar gəldilər ki, burada mənə nəhlət şeytana. Mən orada deyildim, başqa yerdəyim. Apollodorus. Buradasan. Öldürmək üçün gəlmişsən, yoxsa dost olmaq üçün? Dost olmaq üçün, Bayek, Sivodan. Haa, onda bir dənə kömək elə də, Pabratski. Oyda, bu kimdir? Ayanın mecai sən, hə? Başqa sağ qalanlar? Ancaq Damastislər, onlar... Damastis? Damastis kimdə? Damastos.
Kleopatra sana borçludur. Sen sağaldacak adamı özün taparsan, ha? Ben Eldoros'u öldürdüm, ha? Zor eləmsən. O yılan idi, ha? Əslində başa düşməli olduğum bir çox şeylər var. Birinci səni ölçməliyəm də, vəbşəm, test eləməliyəm. Damastesi sağ şey eləmə. Damastesi xilas, Damastosu xilas elə və oradakı nəsə sənəd var, sənədi bərpa eləyəcəm. Scrollu. Ondan bir səni test eləmiş oldum. Damastos harada deyir. Han Damastos? Damastos orada da. Aha. Biz bayağı qırışırdıq orada. Dayan, biz orada nəcə beşini görmədik bayağı. İndi sujet xəttidir, dən ona görə. Özüm sual verib, özüm cavab verirəm. Nə mənası? Nə mənalı şey gedir. Diyalog. Daha doğrusu monolog. Ben burada ehtiyatlı olmalıyım diğer etrafta. Tötaşını yiyirlər, ehtiyatlı ol ne deyib. Burada onsuz da hamını kırmışam. Bir tane bunu da kırıram. Ay yox, hamını yox. Gel bura. Lom paket. O tarafa bak, kuş uçur. Bak o tarafta kuş uçur. Bak o tarafta kuş uçur. Deyir, heç nə yoxdur, təmizdir. Gözün qabanda adam öldürmə. Sən gözün mənfi 5-dir, başa düşmürəm. Axot var. Öldürərsən, hə, öldürərsən. Digit, nə zor qılınız, ala. Digit. Hə. Açıl, susam, açıl. Məni unutma. Al. Damastos, gedək. Apar məni burdan. Çox sağ ol. Orada çox narahat idi. Yəni də. Məni təhlükəsiz yerə apar, sonra danışarıq. Gəl. Bu isən oraya geçsin, amıq. Elə biləm, deyəsən, qayıq nazadan gedək o tərəf, o tərəfə. Qaçdı, getdi xiyar. Getdik. Hara getdi Damastos? Hardadır? Damastos, gözdə. Kişi, düz əsgərlərin içinə gəl. Damastos, gözdə. Mən onu hamısını öldürəsiydim. Amma həmən o... Qəfəs çox çətin idi çıxmaq üçün. Damastosla danış. Apolodoros məni göndərdi sənə kömək eləmək üçün. Ver mənə sənədi. Sənədə yoxumdur sənəd. Sənin işin onu daşımaq idi. Onu gəmidə gizlətdim. İstəmirdim onu saxta başqa əllərə düşsün. Hanı bəs gəmi? Gölün dibində. Onlar onu batırdılar. Apolodoros sən axtarır, gözləyir. Takşto. Aha, mənə qayıq lazımdır. Qayığın yanında da uğraşlar var. Bu da belə. Bu da belə. Bu da belə. Vəsio. Sırf gəmiyə görə öldürdüm sizi, üzürü sayın. Yəni, gəmi lazım idi ona görə. Aha, indi burada nə var? Burada nəsə məbəd var. Bu nədir? Haradasa buralarda batıb bunların gəmisi. Tapdım. Ondan sonra da bura gedərik. Sonra da oradakı şeyə. Adaya. Adada çünki heyvanlar var çoxlu. Gedək əlimizin altında olmuşkən heyvanları da məhv eləyək. Da getdiyimiz hər yerin nəslini tükədirik də heyvanların. Vəsio.
Buradan döyüş aşağı. Davay davay dərinliyinə. Mən çıxacam, şey yoxdur. Qayıq yoxdur. Qayığı apardılar. Aha, budur mu? Budur, budur. Getdik. Scroll bilmirəm nə deyir Azərbaycanda, nə sayılır. Əl yazma deyək ona. Papirusun üstündə əl yazma. Yəni, nə bilim, Azərbaycanca nə gedir? Kim bilirsə rəylərdə yazsın da scroll nədir Azərbaycanca. Yəni, mən bildiyim əl yazmadır. Kağızın üstündə, papirusun üstündə. Görsün, nə qədim heyvan var, nə qədim sual işarəsi var. Yeni sahə, suyun altında qalmış saraken nə bilim nəyi. Heyvandır bu. Heyvandır. Ne görüyorum? Ay. Sen niye bel eləyirsən? Niye kuru qurursan ki yerində? Aha, nəsə bu heyvanlar əvvəl daha çox şey verirdi. Loot indi nəsə az verir. Xoşuma gəlmədi. Öldürməyini öldürəcəm yenə də, no, xoşuma gəlmədi. Aha, çoxlu loot. Uuu, batmış məbəd suyun altında qalmış. Nə qəribə yerdir. Aha. Nə qaldı, harada qaldı? Aha, o başda. Görün, bir dəfəyə hamısını yığa aparacağım. Üçüncünü tapsam, hə, tapdım. Bir dənə bu qaldı, bunu da götür. Qoşa tapansa demək istəyərdim. Qoşa qılınc. Cüt qılınc. Və dediyim kimi, qayıq yox yerindəymiş. Nəcəb, keçən dəfə 2 dəfə suyun altına girdim, qayıq yox oldu. Aha, buradan biz gedəsiydik bu şeyə. Sahilə. Balaca adaya. Ada deyilir, yarım ada, nə deyilir, nəysə ondan. Çünki, bax, kürkü var. Su içir. Krokodil, pul. Oy da, qənimət deyil başdan ayağa. Gedək, zoopark nə nədir bu, başa düşəmirəm. Bizdə heyvanlar da var, ölü gözdə. Niyə ölüdü? Niyə ölüdü bu heyvanlar? Məndən əvvəl kim gəlib bura? Hə. Hə. Sən tapana qədər day, mən sən deşdim. Nəsə yazığım gəldi, amma nə bilim, həyatdır da zavur. Həyat. Məsələn, bunları öldürüblər hamısını. Mən bunları niyə öldürürsünüz, bax? Var mı burada heyvan? Arxadadır. Getdik. Heyv qartal pələkləri öldürəmir. Düzdür, absurd səslənir. Amma yenə də. Ha, bu tane orada sahildə. Su içirsən, nuş olsun. Al. Batdı. Loq. Suyun altına girdi, batdı. Deməli, buradan qaldır görüm quşu. Bir dənə burada var. Əli o istiqamətdədir. Bu tərəfdə var. Bu istiqamətdə yoxdur. Gedək. Biraz ovçuluqla məşğul olaq. Əslində, alət sumkamı yaxşı gücləşdirə... Əslində, gücləndirim də sumkanı, bab, sumkanı. Kürkü taparam onsudur, həmişə taparam. Görs 6 dənə. Aa, bax, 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 bunu istəyirdim, bax, bax, bunu. Bomba lazımdır mənə, mənə lazımdır şey. Aha. Getdik, mənə lazımdır orada nə bilim, yuxu dərmanı. Ah.
Üzür istəyirəm. Üzür istəyirəm. Bura deməli mən girməli olmadığım yerdir. Hey, hold on. Nesko ikinci xiyarda gəlsin. Bura aradır bax şey. Bu bir. Ətrafda nəsə var? 2. Gəl bura görüm. Bura nədir bax şey? Nə qədər loot var ha? Nə qədər loot var burada? Çox loot var. Oxlar, lootlar. 200 qızıl qəşək. Aha, nəsə xırt-xırt səslər gəldi. Deməli var ardasa burada nəsə loot. Ah, başçı da burdaymış. Başçı özünü yandırdı loğ kimi. Oha! Oha! Buna bak. Yanda bir dana. Ayda, düymələri səhv saldım. Düymələri səhv saldım! Uff! Düymələri səhv saldım. Heç cür etiraf eləməyəcəm ki, loxam. Düymələri səhv saldım. Öldür, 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 öldür! Ay, sağ ol. Mazgıdır çünki. Hələ buna, hələ bu nizəsinə bax. Mənə maraqlıdır, bu boyda bazalar təmizləyirəm də, bu bazalardır, düşmən bazalardır. Bunlar nəsə xeyri var dünyaya, oyun dünyasına. Nəsə poxa dərma... Köblə! Nə baş verdi? Məncə bu günlük bəstdir, yəni bir günə 5 saat eyni oyunu oynamaq məncə bəstdir. Məncə ondan dəyişik. Dur. Bu belə. Sən nizəni sən 5-ci nöqtədə soxum indi bax. Buna bax, buna bax, buna bax. Ay sizi nakişilər. Burada. Qeyrət söhbəti deyə bax. Siz məni nizə ilə doğradınız. Başa düşsünüz. Siz mənim qüruruma toxundunuz. Qeyrət nə idi? Allah qürur demək istəyirdim. O qədər kriminal TikToklara baxıram ki. Aha. Sən sağsan. Baba, bax, bax. Bu, bunun sübutuydu ki, heyvanlara yaxşılıq eləmək olmaz. Bu oyunda yəni. Gördün, öldür. Olmaz oturmaq. Nə qaldı burada? Nəyin sülutu var başqa? Oxlardan başqa. Nəyis, qutardı. Buranı da təmizlədik. Bura nədir gedə? Bir dənə o yaxındadır. Onu da araşdıraq. Oradan da gedək missiyamıza. Apollo Dorus'a get. Scroll-u ver. Bu da ikinci yer. Bu da ikinci yer. Nə oldu? Kim? Kim?
Ay siz hardan çıxdınız? Yani siz kimsiniz vabşe? Tanışıq. Vaxtında blok tutmağı hələ də öyrənməmişəm də. Bunlar niyə belə üstümə bozardılar ki, mən tutmadım. Aha, məndə nöqtələr dedi də, nöqtələr dedi də. Aha, burada xəzinə var, yaxşı, okey. Xəzinə var da, bu ölüb. Ölüb. Indications of violence and bloodshed. Should investigate. Aha, nəsə yenə tapdım qanzad. Aha, bax fikir verin, krokodilləri kimsə qıra-qıra. Bu tərəfə gəlib. Aha, səhv gəldim. Yəni, burada qan izləri dedi, görürəm. Haradadır qan izləri? Mən heç görmədim. Bax, bu tana qan izləri, okey. Hə, bu tana gördüm. Uyda, krokodillər tərəfindən yarımçıq yiyib, amma öləndən sonra. Amma mədəsini çıxarıblar, deyir. Elə bil ki, basırmağa hazırlaşan fason, hazırlaşdırmağa çalışıblar. Orqanlarını çıxardıb, özünü yedizdiriblər krokodillərə maraqlıdır. Mumya yeri, bu nədir? Bu simvol. Serqetə inam simvoludur, sehir tanrısı. Skorpion, bu nədir? Çalat çıxarmaq üçün. Aha. Aha, kimsə əməlli başlı bacarıqlı adam eləyib bunu. Bu nədir? Karbon kristal. Oha, bu nədir? Maraqlıdır. Bu elə bil ki, bu missiyanın davamıdır. Bax, göstərim sizə. Bu missiyanın davamıdır. Ah, hələ qalıb. Shrine of Serapis elə bu. Serapis hələ qalıb, hələ qalıb, hələ araşdırıb qutarmamışam. Old blood stains this table. Başqa nə qalıb ki? 1 2. Nəysə, burada başqa heç bir şey yoxdur axı. Araşdırma sahəsi. Yenə var nəsə araşdırmalıq. Aha, yenə krokodil. Bosa sahədə krokodilləri öldürüblər, sağ olsunlar. Başqa nə? Başqa heç nə yoxdur axı. Ha, bunun üstündə, hə, bu. Sergetə inam, nəsə nə? Nəsə belə maraqlı bir şey. For Sekhmet, Serapis, Sobek, Horus. 4 dənə yeri, aaa! 4 dənə məbəddə var bu söhbətlər. Biz ikisini götürdük, yəni Sekhmetin məbədi var idi, ilk orada tapdıq. İkinci Serapisdir bu. Sobek ilə Horus var. İt adını oxşayırı. Sobek, Sobaka. Hava bir dənə də burada işarə var, bax. Serapis. Serapis. God of divine majesty and lord of the sun. Someone has placed a mark upon you. Nəsə, kimsə sənə işarə qoyub, deyir. Serapis. Skorpion işarəsi. Kind of deyir, bu ölümlər nəsə qəribə ritualı oxşayır. Tanrılara qarşı başladılmış. Dayı bilmirəm nədir, amma çox belə qorxulu bir şey oxşuyur. Deyən xiyarın adı nədir? Bu, getdik. Xiyar aradadır.
300 metr orada. Gəlin belə eləyək. Gəlin biz tapşırığı verək o xiyara. O xiyara 300 metr o tərəfdə. Ondan sonra da bu bölümü burada bitirək. Nə düşünürsünüz? Heyvanlarla əslində dalaşmaq. Gəlin bir iki dənə bu heyvanı öldürək. 22 dənə oxum var ya, yaxşıdır. Ox, incitdi, incitdi. Ağzını açsan da göz incidəcək ya. Gəl görün bura. Arxanı fırlama mənə, gəl bura. Gəl bura. Hara göçsən? Uğraş. Burada nə var ki, bunlar belə yığışıb bura? Mən yoxam, sən heç nə görmürsən. Gəl bura. Gəl gör, nə görsən? Gəl sana konfet verim, gəl. Gəl bura, gəl. Gəl, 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 gəl. Bax, konfet. Adamları öldürüblər ya burada. Niyə? Niyə öldürürsə cəmatı? Bu da loot. Burada nəsə gizli bir şey olmalıdır. Başqa. Başqa nəsə var burada? Yox. Aha, yenə bilmədən screenshot çəkdim. Eyb yox. Mən hara gedirdi? Hə, yadıma düşdü. Bay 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 bay. İçinə bəhməz. Nətər riski çıxdı ala. Görməmişdim suda onu. Gəl bura gəl. Mənə sərf eləyir əslində dalaşmaq. Mənim indi bombalarım da var elə. Gözlə görüm. Zor temadır. Amma düşmənlərə qarşı, krokodillərə qarşı yox. Çünki baba ilə yandırırlar. Yaxşı, yaxşı, yaxşı. Mən bunları ciddi almıram deyə, heç bunlarla belə döyüşmürəm profesional. Burdan hara? Elə belə sahil yanı ilə gedək de heyvanları qıra-qıra. Ha, kim hücum eləyib mənə? Ha, başa düşdüm, gördüm. Həm adamlar, həm heyvanlar, möhtəşəm. Bu iş? Va, bu kişilikdən deyil. Ay sağ, siz qırışın bir-birinizə. Mən də gördünüz onu. Gəl onu yiyin, gəl onu yiyin, ay sağ. Bakıyorum kim odur. Qalibi mən öldürəcəm. Ya da ki daha maraqlı olsun deyə belirlik. Söz səviyyə qalxdı. İki dənə heyvanla adamı yandırdım deyə səviyyə qalxdı. Aa, bu şey deyil əmmi, məni öldürmək istəyən tayfa. Bir dənə krokodili öldürən bilər. Buna bax. O da belə getdi. O da qaçdı getdi day. Onun yerində olsaydım mən də qaçıb gedərdim. Sərf edirik. Belə bunlar qırıblar krokodildən. Aha, deyir craft, craft, craft imkanı açıldı. Nəyin craftın imkanı açıldı? Paltar. 794-857. Davay, qaldırıb. Ah, bənövşəyi oldu paltar. Qəşək. Bənövşəyi olmağı zordur. Bənövşəyi isə deməli sarı gəlir bənövşəydən sonra. Buradan. Ah. Ha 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 ha. Mən həmişə safsallam düymələri. Quş öldürmək istəyirdi bunu. Quş az qalı öldürəm, nə isə.
Ama bunu öldürdü zaten. Kuş özünü yandırmadı, gördünüz. Ben onu vurdum, o da bunu vurdu. Ha, Sarfafagos. Ay yok, Apollodorus. Ha, Apollodorus. Apollodorus. Al sen papirusun. Bayek, çok sağ ol. Görürüm, bacarıqlı adamsan. Güvənə bilərəm bəlkə də sənə. Apollodorus öz villasını apar. Hani villa? Uyda, dünyanın o bir başı. Neyse, Apollodorusu. Növbəti bölümdə öz villasını aparacaq. Bu bölümü isə burada bitiririk. Mən Bayek Oysepdim. Assassin's Creed Origins seriyasına baxırdınız. Rəy yazmağı, like atmağı unutmayın. Növbəti videolarda görüşənədək.